Hörmətli izləyicilər, əsas sualınızı anlayayım da, xoş gördük. Bugün də günün ən aktual mövzusu Rusiya və Ukrayna arasında gedən müharibə, daha doğrusu Rusiyanın Ukraynaya təcavüzü və son iki gündə dinc əhaliyə qarşı ağır terror hücumlarının həyata keçirilməsidir. Xatırladaq ki, bugünkü olan məlumata görə artıq Ukraynanın 2000-dən artıq vətəndaşı, dinc vətəndaşı həlak olub. Rusiyanın hərbi itkilərinin sayı isə 6000 nəfərdən çoxdur. Xarkov və Ukraynanın paytaxtı ətrafında qızğın döyüşlər davam edir. Bizim gündəmdə olan mövzumuz isə bu müharibənin Azərbaycana olan mümkün təsirlərdir. Məlumdur ki, hər iki ölkədə Azərbaycan çox böyük diasporu var. Ukraynada təxminən 800 minə yaxın, 500 mindən çox Azərbaycanlı yaşayır. Onların hazırda oradan evakuasiya olmağa çalışırlar. Bir hissəsi ölkədən çıxa bilsə də, Xarkov və sair şəhərlərdə yaşayan Azərbaycanlıların çıxmasında xeyli problemlər var. Rusiyada yaşayan Azərbaycanlılar isə başqa bir təhlükələ üzləşib, çox böyük çətinliklər yaranıb. Bu da Rusiya tətbiq olunan ağır iqtisadi sanksiyaların onların fəaliyyətini yaratdığı maneələrdir. Bizim qonağımız tanınmış iqtisadçı Vahid Məhərrəmlidir. Biz Azərbaycanlıların problemlərini müzakirə edəcəyik və mən Rusiyada yaşayan Azərbaycanlılardan xahiş edirəm. Ümumiyyətlə, Rusiyanın sıx-sıx əlaqə olan Azərbaycanlılardan xahiş edirəm ki, verilişimizə fəal olsunlar, yazsınlar, paylaşsınlar. Başlayırıq. Vahid Məhərrəmli, xoş gördük. Xoş gördük, Elçin bəy. Siz də salamlayıram, bizi izləyən dostları da salamlayıram. Təşəkkür edirəm, Vahid Məhərrəmli. Yəqin ki, bu girişdə mən vəziyyəti təsəvvür elədim. Bizim əsas diqqətimiz Azərbaycanlıların problemləridir. Ukraynada məlumdur. Yəqin sizin də bir Ukraynanın bağlı bir sıx əlaqəniz var. Əvvəlcə istəyirəm oradan haqqında bir təəssüratınızı bölüşəsiniz. Hazırda son durum necədir? Yəni sizdən əlaqə saxlayırlar Azərbaycanlılar. Təşəkkür edirəm Elçin bəy. Təəssüflər olsun ki, Ukraynada vəziyyət indi belə deyək də tam aydın deyil. Yəni artıq 7 gündür ki, Rusiya, işğalçı Rusiya Ukraynanın böyük şəhərlərini demək olar ki, bombardıman edir. Ora bombalar yağdırır və dinç əhalini gülləbaran edir və şəhərlərin infrastrukturu demək olar ki, bəzi şəhərlərdə darmadağın edilib, hələ də müharibə davam edir və çox təəssüflər olsun ki, bilsiniz, Ukrayna belə deyək də, o özünü müdafiə etmək zorundadır. Rusiya hücum edir, Ukrayna isə özünü müdafiə etmək zorundadır. Belə halda, hər halda özünü müdafiə edən ölkə üçün çox çətindir. Ona görə ki, onun şəhərlərində, onun qəsəbələrində, onun kəndlərində işğalçılar olur, əli silahlı və Ukrayna əhalisi də tam silahlana bilməz. İndi orada uşaqlar var, körpələr var, qocalar var, qadınlar var. Ona görə də bu işğalçı qüvvə bundan istifadə edir. Mən əlaqə saxlayıram. Ukraynada kifayət qədər yaxın dostlarım var. Bir yerdə onlarda bir yerdə təhsil almışıq. Onlar vəziyyəti əlbəttə sizə deyim, şərh etməkdə biraz çətinlik çəkirlər. Ona görə ki, onları dinləyirlər. Vəzifədə olan adamlardır və bu mənada qorxurlar ki, onların telefonları dinlənər, hər hansı bir məlumat sızar və düşmən tərəf bundan istifadə edər. Ona görə də konkret deyək ki, vəziyyətin hələ tam aydın olmadığını, lakin onlar qəti olaraq deyirlər ki, axıra kimi ölkələrini müdafiə edəcəklər, onlar öz torpaqlarındadır, öz vətənlərindədir və onların da müəyyən deyək ki, bu müharibə münasibətləri var, deyək ki, müəyyən taktikaları var, hətta onunla bağlı bir müddət əvvəl söhbətimiz olmuşdu, müharibənin o ilk günlərində, başlayan günündə. Görək, müharibə uzana da bilər. İndi bu, bugün, səhv etmirəmsə, görüş olmalıdır. Yenə hər iki tərəfdən, müharibənin, deyək ki, edən tərəfdən və təcavüzə məruz qalan tərəfdən, Ukrayna, Rusiya arasında. Çətindir demək ki, onlar da bir mənalı deyə bilmirlər ki, bu müharibə nə vaxt bitəcək? Yəni, müharibəni Rusiya dayandırmalıdır, təcavüzkar Rusiyadır, təcavüzə qalan tərəf Ukraynadır. İndi kimsə bu məsələdə geri çəkilməlidir.
müharibə uzun müddət gedə bilməz. Avropanın demək olar ki Avropanın sərhəddində bu müharibə baş verir. Qərb ölkələrdə hər halda yəqin çalışacaqlar ki, bu müharibə uzun çəkməsin. Uzun çəkərsə bu 3-cü dünya müharibəsini apara bilər. İndi mən o sahənin mütəxəssisi deyiləm, amma hər halda digər ölkələr də bu müharibəyə qoşula bilər. Ona görə də gözləyək, görək indi bu nə ilə bitəcək. İnşallah. Hörmətli tamaşaçılar, Rusiya tətbiq edən ağır sanksiyalar əsas hissəsi ondan ibarətdir ki, Rusiya Mərkəzi Bankının əsas ehtiyatları, xaricdə olan ehtiyatları dondurulub. Eyni zamanda SWIFT sistemindən bir çox banklar xaric edilib. Bu da nəticədə rublun bəzənləsi təxminən 30% dəyər itirib. Eyni zamanda böyük qərb şirkətləri, enerji şirkətləri, avtomobil şirkətləri və s. sənayədə çalışan böyük korporasiyalar artıq bugündən etibarən Rusiya iqtisadiyyatını tərk etdiklərini bəyan ediblər və bu da ölkənin sürətlə 90-cı illərin əvvəllərinə qaytarır. Və bu vəziyyət azərbaycanlıların durumuna çox ciddi təsir edir, çünki Rusiyada 2 milyona yaxın azərbaycanlı yaşayır və onların əsas gəliri oradan formalaşır. Burada yaşayan Azərbaycandakı ailələrinin də dolanışığı həmən soydaşlarımızın göndərdiyi vəsaitlər hesabındadır. İndi biz oradakı azərbaycanlıların hazırki durumunu öyrənmək üçün Moskvaya bağlanacağıq. Moskvadakı soydaşlarımızdan İsmail bəylə telefon əlaqəsinə çıxacağıq. Daha sonra müzakirələrimizi davam etdirəcəyik. Mən onu da tamaşaçıların nəzərinə çatdırım ki, son günlər Rusiya vətəndaşlarından imtina edənlərin də sayında artım olduğu bildirilir. İsmail bəy, hər vaxtınız xeyir, xoş gördük sizi canlı efirimizdə. Salam əleyküm, hər vaxtınız xeyir. İsmail bəy, hazır ki, Rusiyada yaranan durumu necə təsəvvür edə bilərsiniz? Siz situasiyanın içindəsiniz. Xahiş edirəm, bu barədə bilgilərinizi bölüşəsiniz bizlə. Deməli, Rusiyada son hadisələr onu deməyə əsas verir ki, vəziyyət, yəni əsaslı şəkildə, yəni çox belə necə deyərlər, narahat edicidir. Yəni bu öz təsirini birbaşa yəni Rusiyada yaşayan azərbaycanlıların, burada işləyən sahibkarların və yaxud da ki elə başqa ölkələrdən ya Azərbaycanın özündən gətirdikləri malların demək olar ki burada dollara nisbətdə rus pulunun dəyər itirməsi öz təsirini göstərir. Çox ciddi şəkildə göstərir. Yəni bu gün ən çox narahat edici səbəb yəni budur. Bunu deməyə əsas verir. Bir də ki bu yəni Rusiyadan azərbaycanlıların köçü başlayıb deməzdim, elə bir narahatçılıq hələ demək olar ki müşahidə olunmur, ancaq müəyyən narahatçılıqlar var, yəni bu ucə insanların bir-birindən söhbətində də ucə bunu yəni ki müşahidə eləmək olur. Əsas demək olar ki bu insanların burada yaşayan azərbaycanlıların elə və yaxud da ki başqa ölkələrdən gələn qeyri-rusların maliyyə elə bil ki, bazarında çox böyük narahatçılıq var. Yəni, bu baxımdan nə indiki durumda nə öz ölkəsinə pul göndərməyə bir, belə deyək, bank sistemi işləmir. Yəni, bu da özü bir narahatçılıq doğurur. Ümumiyyətcə, yəni, heç bundan sonraki vəziyyətin demək olar ki, necə nəticələnəcəyini hələ dəqiq müəyyən etmək mümkün deyil. Əlbəttə ki, bunu zaman göstərəcək. Belə bir durumda nə isə demək çox çətindir. İsmail bəy, bu... İnsanların... Buyurun, buyurun. İnsanların narahatçılıqları var. Yəni, bu danılmazdır. Yəni, istər elə burada yaşayan rusların özlərinin, İstər də yəni elə bura işləmək üçün gələn qeyri millətlərin hamısında narazılıq var. Yəni bu açıq-aydın görsənir. İnsanların demək olar ki alıcılıq qabiliyyəti bu son hadisələrdən sonra
aşağı düşürdü. Bu əməlli başlıca hiss olunur. Bütün sektorlarda demək olar ki, istər ərzaq məhsullarında, istər geyim məhsullarında, belə geyimlərdə, ümumiyyətcə, yəni demək olar ki, bütün sahələrdə, yəni əməldə hiss olunur ki, alıcılıq qabiliyyəti çox aşağı düşürdü. Yəni ruslar da özləri də yerli əhalidə ehtiyat eləyirlər. Yəni onlarla da söhbətdə də bunu yəni keçitmək olur onlardan. Bu hazırda rublun kursu necədir? Yəni həm bank sistemində, həm qara bazarda rubl neçə alınırsa? Yəni rəsmi olaraq 106 göstərilir, amma yəni almaq mümkün deyil. Yəni rəsmi göstərilir, amma qara bazarda fərqlidir. Yəni müxtəlif belə deyək də banklar hərəsi yəni ayrı-ayrı bunu satışa çıxardılar. Hansı intervalda yəni, dəyişir təxminən? Yəni çox fərqlidir, çox. Yəni olduqca o rəsmi göstərilərlə fərqlidir. Bəli. 106 rəsmi göstərilirsə 120 də var, 130 da var. Yəni belə bir böyük bir fərq var. İsmail bəy, narahat edici məqamdan biri bağışlayın bir dəqiqə onu qeyd edeyim. Buyurun. Narahat edici məqamdan biri əsas mən yəni deyə bilərəm Azərbaycandan gələn malların və yaxud da ki başqa yerdən gələn malların ölkə daxilinə girəndə, yəni mən nəzərdə tuturam Rusiya Federasiyasını. Kömürü haqqını dollarla tələb edirlər Rusiya tərəfi. Bəli. Yəni bu da çox böyük narahatçılıq yaradır. Çünki yəni təsəvvür eləyin, tutaq ki bir 10 gün bundan qabaq bir maşının məsələn rüsum haqqı 3000 dollar idisə, bu adam ödəməli idi. Belə lap belə bunu yuvarlaşdırsaq 210-220 arası 200 min belə civarında. Bugünkü gün təsəvvür eləyin, o rəqəm hələ rəsmi olaraq göstərilsə 320 mindən artıq pul belə bir şey ödəməlidir. Yəni bu kifayət qədər böyük rüsumdadır. Bəli, əlbəttə ki bu hələ tək rüsum məsələsindədir. Sonra o sürücülərin özləri də haqqını dollarla tələb edirlər. Yəni bax, bu özü çox böyük narazılıq törədir. Yəni insanlarda belə həqiqətən müəyyən narazılıqlar yaradır. Yəni Rusiya tərəfi yəqin ki buna bir necə deyərlər, bir qərar verməlidir ki, insanlar ölkəyə keçəndən sonra rus puluyla ödəsinlər, dollarla yox. Çünki dolları heç tapmaq da, yəni ki, asan məsələ deyil. Satış yoxdur demək olar ki. İsmail bəy, burada sosial şəbəkələrdə belə yazırlar ki, Rusiyadan köçürülən pullar, yəni kartlara köçürülən pullar çıxarmaq mümkün deyil. Bəzən bir çox banklarda kartlar bloklanır və ona görə vəsaitlər qalır orada və burada banklar izah edirlər ki, bu Rusiyadakı məhdudiyyətlərlə bağlıdır. Bu halda azərbaycanlılar və ailələrinə pulu hansı vasitələrlə göndərə bilirlər? Demək olar ki, mən sözümün əvvəlində onu qeyd elədim. Yəni elə tək Azərbaycanda yox, ümumiyyətcə demək olar ki, bütün ölkələrə pul göndərmək məhdudiyyəti var. Yəni bu hal sonradan necə nizamlanacaqdı, necə həll olacaqdı, bunu kim deyə bilər, biz onu nə bilək? Yəni onu dövlət rəsmiləri bilər. Yəni fakt olaraq bugünkü gün o çətinlik yaradır, bəli. İnsanlar yəni pul göndərməkdə. İndi müəyyən vasitələrlə yəqin ki, ora göndərə bilirlər, amma demək olar ki, böyük əksəriyyət onu eləyə bilmir. Aydındır. İsmail bəy, çox sağ olun. Təşəkkür edirəm yayımıza qatıldığınız üçün. Minnətdaram sizə. Sağ olun, siz də sağ olun. Sağ olun. Salamat. Vahid bəy, İsmail bəy problemləri dil qismini izah elədi. Mən istəyirəm bu ətrafda bir müzakirə aparaq. Mən tamaşaçılarına xahiş edirəm ki, verilişimizi bəyənsinlər, paylaşsınlar, kanalımıza abunə olsunlar. Hazırda bizi deməli 1500 nəfərdən artıq tamaşaçı izləyir. O hər bir bəyənmə, paylaşım bu izləyici sayının daha çox insana çatmasını deməkdir. Bak bəy, başlayaq ondan ki, Azərbaycandan gedən məhsulların əksəriyyəti kənd təsərrüfatı məhsullarıdır və orada çalışan azərbaycanlılar da əsasən bu bazarlarda işləyirlər. Evet. Siz
bu əsas Azərbaycanın istehsalçılara təsir nədən ibarət olacaq bu böhran dövründə? Təşəkkür edirəm. Tamamilə doğru. Elə bizim dostumuz da çox düzgün vurğuluyor. Deməli, Azərbaycandan indi gedir əsas pomidordur, xiyardır, sonra faraş kartofdur və deyək belə göy-göyərti bəzi məhsullar. İndi nə baş verir? Deməli, azərbaycanlılar, indi bilirsiniz də, bir qrup formasında malı, məhsulu yığırlar maşına, daşımasınla məşğul olurlar və bəzən, deməli, bəzən yox, əksər halda o malı, məhsulu daşıyanlar onu dollarla hesablayır. Ya dollarla hesablayıb manata çevirib alır və yaxud elə birbaşa dollardan ödəniş tələb olunur. Və əlbəttə bunların deyək ki, digər xərcləri də var. Digər xərcləri də var. Hamısı dollardan hesablanır. Hətta malı alıb tədarükçülər, ixrac edən deyək ki, adamlar, onlar da dollardan hesablaşmalı olurlar və bugün Rusiya bazarında da belədir. Rusiya bazarında həqiqətən də düz deyir. Demək olar ki, dollar tapmaq müşkül bir məsələyə çevrilib. Rəsmi banklar dollar satışını dayandırıb. Deyək ki, güya bankda bu bəzi banklarda dollar satışı var. Ancaq indi mənim də tanıdığım adamlar var ki, onlar Moskva şəhərində dollar tapa bilmirlər. Qara bazarda da deməli 1 dollar 1 rubl 30 qəpik deyək də. Elə təklif olunur. Yəni rəsmi bunlar deyir ki, dolların məzənnəsi 30% qalxıb. Yəni rubl 30% dəyərini itirib. Reallıqda isə 70%-dən yüksəkdir. Yəni bu çox ciddi deməli rəqəmdir. Yəni reallıqda deyəndə o qara bazarı nəzərə alsaq və deməli Putin də bir qərar verdi ki, 10.000 dollardan artıq yəni ölkədən çıxarmaq olmaz. Bununla bərabər üzr istəyirəm, sahibkarların valyuta rezervlərinin 80%-ni dövlət götürür. Tamamilə doğru. Bəli. Tamamilə doğru. Yəni məcbur edir ki, sən onu rubla çevir. Deməli, indi mənim Azərbaycanda qohumlarım var, tanışlarım var. Onlar Rusiyadan gələn o rubl gəlir, rubl gəlir. Əvvəllər əgər deyək ki, bir müharibədən əvvəl 100 rublu 23 manata deyək də 23 manata verilirdisə ələ nəqd formasında indi 10 manat təklif olunur regionda. Çox aşağıdır. 2 dəfədən aşağıdır. 2 dəfədən aşağı. Yəni bu yaranmış vəziyyətdən bəziləri hətta sui-istifadə edirlər. Bilirsiniz, artıq orada elə bir vəziyyət xaotik bir vəziyyət yaranıb. Bu sanksiya qəbul olunanda elə deyirdilər. Məsəl üçün, qərb ekspertləri də deyirdi, mütəxəssislər də deyirdi, hətta yerli ekspertlər də deyirdi ki, elə bir xaotik vəziyyət yaranacaq ki, o iqtisadiyyatın dağılmasına gətirib çıxaracaq, bank sisteminin dağılmasına gətirib çıxaracaq. İndi baxın, deməli, Rusiyada çoxlu sayda bugün banklar qarşısında növbələr var. Nə edirlər? Onlar əmanətlərini geri çəkmək istəyirlər. Ona görə ki, avallı adamlar da başa düşürlər ki, onların ora qoyduğu əmanət qısa bir müddətdə öz dəyərini itirəcək. Yəni, getdikcə dəyərini itirəcək. Bu, sanksiya ilə belə sanksiya deyil. İndiyə kimi, mən düşünmürəm ki, hər hansı bir digər ölkələrə belə bir sanksiya tətbiq edilmiş olsun. Bu çox böyük, ən ağır sanksiyalar. Məqsəd yönlü Rusiya iqtisadiyyatını çökdürəcəklər və bundan da deməli, zərər çəkənlər adi insanlar olacaq, əhali olacaq. Sonra Rusiyada deyək ki, biznesdən məşğul olan və yaxud da Rusiyaya mal daşıyan, mal məhsul daşıyıb orada satışında məşğul olan vətəndaşlar olacaq. Xüsusən, deyək ki, Azərbaycan vətəndaşları. Siz düz dediniz, bizim 2 milyondan çox bugün Rusiyada, indi hətta bunu deyim rəsmi olaraq 2 milyondan çoxdur Rusiyada çalışan Azərbaycanlılar. Bunların bəzilərində vətəndaşlıq alıb, bəziləri almayıb və onların durumu indi təsəvvür edin. Bu 2 milyon adam, orada həm uşaq, həm deyək ki, qadınlar,
Bunun bir hissəsi fəal, bizneslə məşğul olan adamlardır. Ya buradan mal aparır və yaxud da orada bizneslə məşğul olur. Xüsusən əksəriyyəti də meyvə tərəvəz deyək ki, alışından, satışından, xaricdən gətirirlər, digər ölkədən gətirirlər, bilirsiniz də? İndi o problem də yaranır. Məsəl üçün, banan gətirirlər. İndi gətirmək asan olmayacaq, gətirmək mümkün olmayacaq. Yəni, bu problemlər var və bizim orada yaşayan azərbaycanlara çox ciddi deməli, problem yaranacaq. Onlar artıq ola bilsin ki, hətta o fəaliyyətlərini dayandırırlar. Bu problemləri, özür istəyirəm, bir təsifləşdirək. Məsəl üçün, konkret hansı problem? Biri rublan bağlıdır, qazandıqları vəsaitlər dəyərsizləşir və artıq orada işləmək sərfəli hala gəlir. Bəli. Qalanlarını da siz deyin. Hə, biri rubldan bağlıdır. Və elə rublda çox ciddi problem yaradır, əsas. Əsas rubldur da. Və bir də deməli Rusiya bir sıra ölkələr mal məhsul ixrac etmir. Xüsusən Avropa ölkələri. Məsəl üçün İspaniyada meyvə tərəvəz ixrac olunurdu Rusiya. İtaliyadan meyvə tərəvəzi ixrac olunurdu. Hətta Polşadan alma ixrac olunurdu, tərəvəz ixrac olunurdu. Təsəvvür edin. Afrika ölkələrindən də ki banan ixrac olunurdu. İndi bu, deməli, ixrac dayanmır, sanksiya qoyulur, ölkələr ixrac etməyəcək Rusiya və kim əvəz edəcək, hansı ölkənin deyək ki, bir o qədər meyvəsi var, tərəvəzi var ki, Rusiyanın ətrafında olan ölkələr hansı ki, ixrac edə bilər. Elə bir ölkə yoxdur. Deməli, nə baş verəcək? Ərzaq qıtlığı baş verəcək. Bu, deməli, həm də Rusiya bazarlarında çalışan azərbaycanların fəaliyyət sferasını məhdudlaşdırır. Əsas tam doğru. Deməli, kim məşğul olurdu o Avropadan gələn meyvə tərəvəzin satışından, idxalından və onun topdan satışından kim məşğul olurdu? 99% azərbaycanlılar. Demək olar ki, azərbaycanlılar məşğul olurdu. Ya onlar onun idxalından məşğul olurdu və yaxud da topdan satışınla, hətta pərakəndə satışınla da əsasən azərbaycanlılar məşğul olurdu. İndi 99 olmasa da 95% dəqiqdir. Yəni, indi bunlar hansı fəaliyyətdə məşğul olmalıdır? Qazaxıstan o malı məhsulu o keyfiyyətdə istehsal edə bilmir. Azərbaycan istehsal edə bilmir. Deyək ki, Orta Asiya ölkələri o keyfiyyətdə, Özbəkistan, nə bilim, digər ölkələr istehsal edə bilmir. Bu qıtlıq yaranacaq. Mal, məhsul qıtlığı yaranacaq. Və o fəaliyyətdə məşğul olan adamların işində, dediyim ki, problem yaranacaq. Digər tərəfdən, dediyim kimi, azərbaycanlıların da orada əksəriyyəti, bilirsiniz, çalışıb banka vəsait yatırıb ki, məsəl üçün, əldə etdikləri vəsaitin bir hissəsini banka yatırıblar. İndi onlar da, ola bilsin ki, Rusiya hökuməti indi çalışacaq o bankların vəd verəcəklər ki, müəyyən bir etapdan sonra biz bu problemini həll edərik. İndi zaman yəni başqadır, imkan verin bizə, müharibə bitsin, ondan sonra bu problemi həll edərik. Yəni bunu da onlar o banklar vasitəsilə əhaliyə çatdıracaqlar və bir tərəfdən bizim orada yaşayan vətəndaşların gəlirləri azalır, olmur. Demək olar ki, onlar özlərinə iş axtarmalı olacaq. Digər tərəfdən onların vəsaitləri dondurulacaq. Bəli, onlar ticarət aparmaq imkanı olmayacaq. Və ticarət üçün də elə bir yeni orada hansı işlə məşğul ola bilərlər ki, deyək ki, Rusiya mal məhsul axını azalır, sonra investisiya azalır. Demək olar ki, investisiya yatıran olmayacaq. Rusiya artıq cəlb edici bir ölkə deyil. Əksinə Rusiyadan qaçırlar. Baxın, orada deməli BP, deməli kimi bir şirkət Rusiyada olan o biznesini dayandırdı. Sonra ExxonMobil sərmayələri dayandırıb. Sonra Norveç nəhəngləri çıxdılar oradan. Böyük şirkətlərin əksəriyyəti Rusiyadan üz döndərib, Rusiyadan çıxmaq istəyir. Bu olduqca ciddi məsələdir və bu, mən inanmıram ki, müharibə bitəndən sonra bu məsələlər öz əlini tapsın. Bu sanksiya neçə ki Rusiya deyək ki, öz siyasətində dəyişikliklik etməyib qonşu ölkələrə qarşı, məsəl üçün post-sovet ölkələrinə qarşı, bu sanksiya davam edəcək və bu sanksiya çox ciddi problem yaradacaq həmi xüsusən ruslar üçün.
Ruslar için. İndi bizim deyək ki Azərbaycanlılar orada 2 milyon, digər ölkələrdən 1 milyon, 3 milyon belə də saysan çox azdır Ruslara nisbətən. Ruslar üçün də ciddi problem yaradacaq. Və deməli Rusiyanın ümumiyyətlə istehsalında baxın, orada Azərbaycanlılar həm də istehsalla məşğuldur. Azərbaycanlılar xüsusən tərəvəz istehsalında deyək ki istixana şəraitində tərəvəz yetişdirirlər. Və o tərəvəzlərin əksəriyyətinin toxumu hardan gəlsə yaxşıdır? Avropadan. Avropadan özləri keyfiyyətli toxum istehsal edə bilmirlər. Yəni, o toxum ki, ondan istixana şəraitində məhsul almaq mümkün olsun. Deməli, orada da istehsal prosesi dayanacaq və indi düzdür, bizim kimi ölkələrə ehtiyac yarana bilər, yarana bilər. Ancaq xaotik bir vəziyyətdə o ölkü ilə deyək ki, belə deyək də, normal əlaqə yaratmaq, o ölkəyə hesablayıb mal məhsul istehsal etmək, ora ixrac etmək, mən düşünürəm ki, bu elə də asan olmayacaq. İndi, məsəl üçün, bizim Gəncə-Qazax bölgəsində faraş-kartof istehsalına məşğul olan fermerlər var, mən onlardan söhbət elədim, onlar düşünür ki, əgər onların malı məhsulu deyək ki, də, indi, artıq yaxın zamanlarda çıxmaq üzrədir. Bəziləri də artıq göndəriblər. Belə dəyərdən düşəcəksə Rusiyada, onlar Rusiyaya ixrac etməyəcəklər. Başqa hansı seçənək var? Daxili bazarın alıcılıq qabiliyyəti o qədər yüksəkdir və sərfəlidir. Tamamilə doğru. Onlara sərf eləmir. Və bu onlarda deməli gələcəkdə də deməli o fəaliyyətdə məşğul olmayacaqlar ona görə ki, daxili bazar o qiymətə onlar, məsəl üçün Rusiyaya ki, ixrac edirlər, baha qiymətə faraş kartofu satırlar. Daxili bazar həzm etməz. O daxili bazar üçün qiymət çox yüksəkdir. Və pomidor... Maya dəyəri yüksəkdir yəni. Maya dəyəri yüksəkdir. Ümumiyyətlə, bilsiniz, bax, bu Azərbaycanda istehsal olunan istixana şəraitində örtülü təsərrüfatda, örtülü təsərrüfat, yəni faraş kartofu deyil. Azərbaycanda baha başa gəlir, təəssüflər olsun ki. Ona görə ki, məhsuldarlığımız aşağıdır. Biz dəfələrlə onu deyirik. Niyə Azərbaycanda baha başa gəlir? Ona görə məhsuldarlıq aşağıdır. Və Azərbaycan əhalisinin alıcılıq qabiliyyəti aşağıdır. Baxın, deməli, ruslar, məsəl üçün deyirəm, kiloqramı Azərbaycan pulu ilə 3 manat olan, 3 manat olan kartofu, faraş kartofu alıb istihlak edə bilirlər mövsümdə, də indiki qışda. Azərbaycanlılar köhnə kartofu yeyir. Köhnə kartofu yeyir, onu yemir. Əslində, təzə kartof faydalıdır orqanizm üçün, indi ola bilsin çoxları bilmir. Ancaq onu pulları olmadığı üçün, alıcılıq qabiliyyəti aşağı olduğu üçün onu alıb istihlak edə bilmirlər. Paradoks bundadır ki, Rusiyada alıcılıq qabiliyyəti yüksəkdir. Orada orta əmək haqqı da Azərbaycanınkindən dəfələrlə yüksəkdir. Alıcılıq qabiliyyəti yüksəkdir. Orada indi rubl dəyərdən düşüb. Yəni, başqa bir problem yaranıb. Yəni, həm bunun logistika xərcləri dollarla, daşıma dollarla da artıb. Həm də gömrük xərci deyil çoxdur. Bəli, İsmail bəy dediyi kimi gömrük xərci artıq dollarla da və satanda rubla satır və rubl da Azərbaycan manatının qarşısında 30%. Yəni, bugünkü məzənlərə baxdım, 30% təxminən 15-90 idi. Doğru. Dollarla manatın məzənləsi. Bizim Mərkəzi Bankın məlumatına görə. Bazen burada bir imkan, belə nəzər baxımdan bir imkan görünür ki, Rusiya bazarı xarici mallardan belə deyək, boşalır və Azərbaycan bir istehsalçı, ixracatçı dövlət kimi, ölkə kimi imkanları genişlənir. Amma bu potensialı biz realizə eləmək üçün, yəni daxildə indi dövlət də maraqlı göstərir özünü ki, qeyri-neft sektoru inkişaf eləsin, ixrac artsın, valyuta gəlsin bu sahədən ölkə. Hansı potensial imkanlar var ki, biz bu fürsətdən deyək, belə deyək, istifadə edək, Rusiya bazarlarına kifayət qədər mal çıxardaq və ölkəyə pul qazandıraq? Təşəkkür edirəm, Elçin bəy. Elçin bəy, indi belə deyək də, bugün mənim, məsəl üçün, Putindən xoşum gəlmir. Amma, deməli, Rusiya xalqı var. Və bu Rusiya xalqı bizdən qonşudur. Biz onsuz da Putin devri bitəndən sonra biz elə indi də, gələcəkdə də Rusiya ilə ticari əlaqələrimiz olacaq. Bir-bir alış-verişimiz olacaq, böyük nəhəng bazarı var və kifayət qədər resursları var.
bildiğiniz kimi neftti, gazdı, ondan sonra onlarda o Mendeleyev'in devri cedvelinde olan bütün elementler var, meşe var. Yani resurslar kifayet kadardı ve imkanları büyüktü. Şimdi tek ki bu proses tez bitsin, orada da demokratik bir hakimiyet kurulsun ve biz həmin ölküyle yaxşı ticari əlaqe qurabilək. Elbette Azerbaycan için Rusya büyük nəhəng bazardı, büyük bazardı. Ve biz bazı nüansları nezere almalıyıq. Yaxşı keyfiyyatlı mal məhsul istehsal etməliyik, məhsuldarlığı artırmalıyıq ve Rusya bazarına ixrac etməliyik. Məsəl üçün Avropa ölkələri, İspanya, İtalya istehsal etdikleri məhsulu Azerbaycan istehsal edə bilər. Mən bunu dəfələrlə deməli təkrarlamışam, bir daha deyim. Belə kifayət qədər ciddi ekspertlər Azərbaycanın torpaq iqlim şəraitini Türkiye'nin, İtalya'nın ve İspanya'nın torpaq iqlim şəraiti ilə deməli eyniləşdiriblər. Deməli bizim üçün daha yaxındır Rusya, nəinki İtalya, İspanya üçün, elə deyilmi? Biz bu yaxın qonşuluqda özdə çoxlarımız da dili bilirik. Yəni o əlaqələri yaradıb, çoxların da orada dostları var, tanışları var. Həm də Rusiya bazarı bizdən elə yüksək standartda tələb eləmir. Tamamilə doğru, hələ ki. Hələ ki. Və o indiki standarta uyğun biz mal məhsul istehsal edə bilərik, sonra da tələb eləyər standartı qaldırar. Nə baş verdi? Baxın, deməli bir vaxt yəqin xatırlayırsınız, Rogozin gəldi. O yadınıza gəlir, sanksiya tətbiq olunmuşdu qərb tərəfindən Rusiya və o Azərbaycan hökumətindən xahiş etdi ki, Azərbaycan Rusiya meyvə tərəvəz ixracını artırsın. Azərbaycan hökuməti də bunu elan etdi və bizim Gəncə Qazax bölgəsində çoxlu sayda o sahibkarlar yeni-yeni istixanalar eləcə də Bakı ətrafında. Eləcə də Bakı ətrafında, deyək ki, Cənub bölgəsində yeni-yeni istixanalar deməli inşa etdirdilər. Və başladılar tərəvəz istehsalına. Hətta deyim, indi meyvə bağları da kifayət qədər genişlənib ondan sonra. Və bunlar başladılar deməli meyvə tərəvəz istehsalına. Keçən ilki hadisəyə yəqin xatırlayırsınız. Deməli, elə bir şərait yarandı ki, Gəncə Qazax bölgəsindən, xüsusən pomidor istehsalçıları yəqin xatırlayırsınız, Göyçaydan istehsal etdikləri pomidoru Rusiyaya ixrac edə bilmədilər. Və maşınlar dayandı sərhəddə. Uzun müddət saxladılar maşında. Maşın da indi dizel yanacağının qiyməti baha olduğu üçün bəzən o sürücülər deyək ki, söndürürdülər o refrijeratoru, soyuducu vurğunu. Və hətta sizə deyim, o Moskvaya çatanda artıq yararsız hala düşmüşdü pomidorlar. Bu problemi Rusiya tərəfi yaratmışdı. Və Moskvada da hətta o pomidorun satışına imkan vermədilər. Demək olar ki, çoxlu sayda sahibkarlar sıradan çıxdı. O adamlar borç, xərç hardansa almışdı, iş görmüşdü və onlar sıradan çıxdı. İndi də onların halı bir o qədər də yaxşı deyil. Və indi bu biznesi kimlər ələ keçirib, bilirsiniz? Monopolistlər əsasən. Kimin bir hektardan artıq deməli, istixana obyekti var? Parniki var, bir hektardan artıq. Deməli, onlar ixrac edə bilər. Və buna deməli, devlət yaratdığı agentlik nəzarət edir. Təsəvvür edin. Onlar əlaqə saxlayır Rusiya tərəfindən. Kimlər apara bilər, kimlər apara bilməz. Və xırda istehsalçılar nəyəsə? Onlar sıradan çıxdı. Onlar sıradan çıxdı. Bax, ona gətirirəm ki, çox düzgün vurğuluyursunuz. Niyə bizim, məsəl üçün, niyə bax, bu sahələri, bu, belə bir sahələri, deputat alsın hələ, nazir alsın hələ və yaxud da prezident aparatının yüksək vəzifəli məmurları alsın, onların qohumları ələ alsın. İndi əziyyətini çəkəcəklər onlar, indi zulmünü çəkəcəklər. Bax, biz çalışmalıyıq ki, deməli, bu adamlar dayanıqlı bizneslə məşğul, istehsal da məşğul olsunlar dayanıqlı, onlara problem yaranmasın. Problem yarandı sərhəddə, dərhal həll edirlər. Və iki hökumətin nümayəndəsi dərhal deyək ki, o məsələni müzakirə edir, həll edirlər və o maşınların təcili Rusiya tərəfindən keçməsinə şərait yaradırlar. Bu problemdirmi? Yox. Axı, Rusiya hökuməti özü müraciət edib. Yəni, bax, indi o bazarda boşluq yaranacaq. Aha, bizim o fermerləri,
deyək ki, yenidən inandırmaq mümkün olacaqmı ki, orada boşluq var? Siz, deyək ki, məsəl üçün, İspanlar istehsal etdikləri pomidor kimi istehsal edin, göndərin. Və yaxud da deyək, İtalyanlar istehsal etdikləri alma, armud kimi istehsal edin, göndərin. Və neçə ki, bizdə monopoliya var və monopoliya çox ciddi maneçilik törədir. Bilsiniz, indi başlayacaqlar bunlar özləri, bu monopolistlər. Aha, orada boşluq yaranıb, bizim agroparkımız var. Bizim iri fermer təsərrüfatlarımız var. Dərhal orada başlayırıq bu malın məhsulun istehsalına məşğul olmağa və göndərmək. Bu yanaşma düzgün deyil. Bu yanaşma düzgün deyil. Azərbaycanı elə etmək olar ki, Azərbaycan qonşu ölkələrə yüksək keyfiyyətli pomidor, xiyar, ümumiyyətlə meyvə tərəvəz ixrac edə bilər. Mən onu deyim ki, tam səmimi deyirəm. Məsəl üçün, Türkiyədə bir tanış var. İndi, türklər də keyfiyyətli mal məhsul istehsal edir. Mən görmüşəm dəfələrlə onların şəhərində. Bir tanış var, o başa çıxan adamdır bu sahədən. Deyir, mən deməli, Gədəbəyin kartofundan vaxtı ilə aldım, ondan istifadə etdim, istehlak etdim. Çox keyfiyyətli kartof. Niyə biz özümüzün malımızı, məhsulumuzu brendlə tanıtmayaq? Rusiyada tanıdaq, Ukraynada tanıdaq, qərb ölkələrində tanıdaq. Bu işdən, bilirsiniz, bax, indi yalnız problem Rusiya üçün yaranmır. Baxın, deməli, qərb ölkələri əvvəlki həcmdə mal məhsul istehsal edə bilməyəcəklər. Bazar yoxdur. Bazar yoxdur. Belə nəhəng bir bazar, demək olar ki, bağlandı onlar üçün. Aha, onlar nə edəcəklər? Onlar o bağlarını məhv edib, başqa fəaliyyətlə məşğul olacaqlar. Deməli, gələcəkdə bizə onlar istehsal edib Rusiya göndərdikləri malı, məhsulu istehsal etmək üçün yaxşı münbit şərait yaranır bərbaşdan. İndi, məsəl üçün, fermerlərə müraciət etmək olar ki, siz bu işlə məşğul olun, gələcəkdə Rusiyaya ixrac edərsiniz, bu müharibə uzun sürməz, lap müharibə geçsə də buna ehtiyac var, o tərəfdə ehtiyac var. İndi mən bilmirəm nə dərəcədə, məsəl üçün, bizlə Rusiya arasında sərhəd bağlanacaq, bağlanmayacaq. Hər halda bir iki tərəfin bəyannamı imzalanıb və orada iqtisadi fəaliyyətlər ən böyük yer tutur. Yəni, Rusiyanın da buna çox ciddi ehtiyacı var ki, Azərbaycan deməli, Rusiyanın zəruri kənd təsərrüfatı və ərzaq məhsullarından bizim, üzr istəyirəm, deməli, biz ixrac edə bilərik meyvə tərəvəz. Özümüzünkülər istehsal edə bilmir də buğda. Onun müqabilində, heç bizim dollara ehtiyacımız yoxdur. Onun müqabilində, yəni barter kimi, buğda idxal edib, burada da o buğdanın satışından əldə olan pul, deməli, o mal məhsul ixrac edən, deyək ki, o meyvə tərəvəz ixrac edən fermerlərə verirlər. Yəni, bax, bunu bu yolla da həll etmək olar. Azərbaycanla Rusiyanın ticari əlaqələri, bildiyiniz kimi, ən çox bizim meyvə, tərəvəz, ərzaq malı məhsulunu ən çox Rusiya ilə. 3 milyard dollardan artıq olub keçən və bu son illərdə ən yüksək göstəricilərdən biridir. Tamamilə olub. Hörmətli tamaşaçılar, bizi hazırda 2500-dən artıq izləyici izləyir. Mən təşəkkür edirəm hər bir izləyicimizə və kanalımıza abunə olun. Bəyənin, paylaşın və burada Azərbaycanların ən ciddi problemlərini müzakirə edirik və bu problemlər çox bir neçə gün ərzində yaranıb və onun bundan sonraki inkişaf istiqamətinin necə olacağı hələ bəlli deyil. Vaqt mən, bu bizim yerli sahibkarların bu sizin bayaq təsvir elədiyiniz bu monopolistlərin yaratdığı vəziyyətə görə xeyli banklar qarşısında borclar yanıb, yerli fermerlərin. Bəli, bəli. Çünki məhsul ixrac edə bilmədilər və yaxud da ki, qazın qiymətində bağlaşma oldu və s. səbəblərdən. İndi dövlət bu xırda sahibkarlar üçün hansı şəraiti yarada bilər? Məsəl üçün, onların borclarının silinməsidir, yaxud yeni bir subsidiya paketlərinin elan olunmasıdır ki, yəni Azərbaycan bu şəraitdən maksimum istifadə edə bilsin. Fermerlər hansı bir dəstəyi gözləyir hökumətdən? Təşəkkür edirəm. Bu da çox vacib sualdır. Ona görə ki, mənə müraciət edənlər çoxdur bundan bağlı. Bilirsiniz, hökumət mütləq biznesi nəzərə almalıdır. İndi Sovet hökumətindən fərqli olaraq, o vaxt bilirsiniz də, o istehsal müəssisələri devlətin idi. Hətta kolxozlar, savxozlar deyə devlət yaratmışdı. Baxmayaraq ki, kollektiv təsərrüfat deyirdilər kolxoza. İndi hökumət başa düşməlidir ki, biznes, deməli, bu
ölkənin, necə deyim, bir çörək ağacıdır. Biznes oldu, ölkə iqtisadiyyatı inkişaf edəcək. Olmadı, ölkə məhv olacaq. Bax, bunu anlamalıdır. Və baxın, indi dünən Amerika Birləşmiş Ştatlarının prezidentinin mən çıxışına qulaq astım. Görünür, bilsiniz, mən düşünmürdüm ki, o dərəcədə ola bilsin, onun güclü iqtisadçıları var və belə şeylərdə məsləhət verirlər. 6 milyon 500 min yeni iş yeri yaradılıb bir ildə. ABŞ-da? ABŞ-da. Və onun çıxışını dinləyəndə insanlar görür, neçə ildə artıq normal ölkə qruplar, super ölkə qruplar elə gözəl təsvir eləyir. Deməli, nə etmək lazımdır? Bax, biznesə, xırda biznesə, kiçik biznesə deyir, biz əl tutmalıyıq ona, yardım etməliyik, aşağı faizdən kredit verməliyik, nə bilim, ondan sonra layihələr orada tətbiq etməliyik. Hökumət bunu anlamalıdır. O biznesmenlər, bilirsiniz, bunların yetişməsi üçün uzun müddət lazımdır. Bax, məsəl üçün, deyək, bir kənddə bir 5-6 yaxşı fəal adam var ki, onlar biznesdən yaxşı məşğul olub, yaxşı da nəticə əldə edə bilərlər. Bu bacarıq hamıya verilmir. Bax, hökumət bunu başa düşməlidir ki, o biznes bacarığı, necə deyək ki, kimsə yaxşı belə mütəxəssis ola bilər, kimsə yaxşı iqtisadçı ola bilər, kimsə yaxşı deyək ki, alim ola bilər, nə bilim, müğənni ola bilər, nə bilim, nə ola bilər. Eləcə də biznesmen o xüsusi bacarıq tələb edir. Hər adam biznesmen ola bilməz, hər adam biznesdə məşğul ola bilməz. Hər adam, bilirsiniz, indi baxın, məsəl üçün bizim tanıdığım adamlar var ki, onlar məşğul oldular mal məhsul istehsalından ixrac etmək üçün və yarı yolda qoydular. Ona görə ki, bacarıq yoxdur. Bilirsiniz, malın məhsulun istehsalı bir bacarıq tələb edir. Onun deyək ki, daşınması orada da lazımdır baş işlətmək və onun satışı, bu xüsusi bacarıq tələbi. O adamlara mütləq əl tutmaq lazımdır. Bax, o adamlar ki, keçən il bu hakimiyyətin ucbatından deyək ki, ziyana məruz qaldılar. Bunlar onların problemlərini, bu hakimiyyət onların problemini həll etmədi. Onlar mal məhsulu ixrac edə bilmədilər. Aparıb zibilxaniya atdılar sonra, ziyana məruz qaldılar və onlar borc, siz deyən kimi, borc almışdılar banklardan, sonra qohumlarından, dostlarından. Mütləq onların, deyək ki, siyahası tutulmalıdır və o fotolar, şəkillər, hamısı çəkiblər, o videolar var, hamısı çəkib o malın məhsulu necə xarab olur. Onlara yardım etməlidir və hökumət düşünməlidir. Baxın, hətta, deməli, qaz, neft istehsal etməyən ölkələr istixana şəraitində mal məhsul yetişdirən sahibkarlar üçün qazın və deyək ki, o yanacağın qiymətini aşağı salırlar ki, onlar deməli istehsal etdiyi mal məhsul rəqabət qabiliyyətli olsun, ixrac edə bilib gəlir əldə edə bilsinlər. Azərbaycan niyə bunu etməsin? Azərbaycan niyə deməli bir litrini dizel yanacağının indi 80 qəpiyə təklif edir də, 80 qəpiyə satılır. Niyə İranda 2 qəpikdir kənd təsərrüfatı məhsulu istehsalçıları üçün? 40 dəfə Azərbaycanda baha təsəvvür edin. Mən indi araşdırma aparım da, deyək ki, tərəvəzin, meyvənin qiyməti İranda neçədir, Türkiyədə neçədir, Gürcüstanda neçədir, Azərbaycanda neçədir. Təsəvvür edin, ən azı 2 dəfə bahadır Azərbaycanda. Hələ 2-3 dəfə elə mal məhsul var ki, yox, maya dəyəri, istehsal maya dəyəri, yoxsa ümumi söhbət onun satışından gedir bazarda. Yəni daxili bazardakı qiymətdir. Bəli, bəli, birbaşa pərakəndə satış qiymətindən gedir, fotosunla, o keyfiyyəti hamısı göz önündə və qiyməti. Niyə? Niyə o ölkələrdə ucuz başa gəlsin? O öz deməli qiyməti özü qəsdən aşağı salıb satmır ki, ona fayda verməsə, ona gəlir gətirməsə, o qiyməti deyək ki, Azərbaycandan ucuz satmaz. Azərbaycanda birincisi istehsal o vasitələri baha başa gəlir. Keyfiyyəti də aşağı, dəfələrlə demişik, gübrənin keyfiyyəti aşağıdır, fermerlər deyir, gübrənin keyfiyyəti aşağıdır. 15 il bundan əvvəl aynı istə mən deyirdim ki, bak kişilər, biz göndərmişik İrana, bu deməli gübrənin keyfiyyəti aşağıdır. Biz Gürcüstana göndərmişik, pestisidlərin keyfiyyəti aşağıdır. İşitmirlər. Və bunlar da hər dəfə faktı konstatasiya edirlər də.
nə bilim bu il deyək ki, su olmadı, falan şey olmadı, hər dəfə bəhanə gətirirlər. İqlim dəyişikliyi deyirlər baş verir. Məsəl üçün keçən il pambıq istehsalı azalıb, yəqin bilirsin. Nə ilə əsaslandırırlar? İqlim dəyişikliyi baş verir, hər şey etmişik, hər şey deyir etmişik. Həndə onunla bağlı mən gedib yazım aslına bildi. Məmur deyir ki, biz hər şey etdik. Aqrotexniki qaydalara əməl etdik, hər şeyi etdik, amma qlobal iqlim dəyişikliyi bizim pambıqçılığa deməli təsir etdi. Niyə Özbəkistana təsir etmədi? Özbəkistanda məhsuldarlıq keçən ilə nisbətən 6.5 sentner artıb. Azərbaycanda 5.3 sentner azalıb. Baxın, orada artır. Bəli, bizdə azalır. Özbəkistanda nə olub? Özbəkistan özünü sığortalayıb qlobal iqlim dəyişikliyi ilə ya qapalı bir mühit yaradı. Bilirsiniz, deməli hələ başa düşməyən kifayət qədər hökumətdə adamlar var. Və bunlar mütləq bizim fermerlərdən, kəndlilərdən işləməlidir. Onlardan deyir, biz fermerlərin yanında oluruq. Bu fermerin yanında olursan sən nə edirsən? Fermerlər mal məhsul istehsal etdilər. Mal məhsul dayandı sərhəddə. Buraxmadılar 10 gün, 10 gün dayandı. Elə oldu 10 gün. Deməli, maşınlar, 200-dən çox maşın var idi. Mən onu hər gündə məlumatını verirdim. O, sən fermerin yanında olub nə edirsən, nəyinə kömək etmişsən? Mənə yüzlərlə fermer müraciət edir ki, keçən il ziyana məruz qalmış. İndi pomidor istehsal edənlər ziyana məruz qalıb. Sonra pambıq istehsalçıları çoxlu sayda ziyana məruz qalıb. Ona gətirir. Deməli, sən dizel yanacağını baha satırsa, İran ucuz satır, İran məhsuldarlığı da artırıb, daha çox istehsal edir və İran, deməli, daha ucuz da təklif edir, satır. Bugün əgər sizə deyim, İran nisbətən keyfiyyətə fikir versə, inandırıram sizi, onlar daha rəqabət qabiliyyətli məhsul istehsal edir. Türkiyədə, demək olar ki, onlar indi bizdən alırlar da, həm mahlısı, həm qazı bizdən alırlar, həm də nefti. Türkiyədə 32 qəpik Azərbaycan pulundan kartof, 32 qəpik təsəvvür edirsiniz, Azərbaycanda 1 manat 20 qəpik, həmin kartof. Mən onun şəkilini, fotosunu göstərdim. Türkiyə lirəsindən də çəkmişəm ki, orada görsünlər. Deməli, eləcə də kələm, eləcə də digər məhsulları. Soğan. Soğan orada bizimkindən 3 dəfə ucuz. Bax, niyə Azərbaycan hökumətini bu düşündürmür? Bizim, deyək ki, hərbi texnika istehsal etmirik ki, deyək ki, o sahəyə fikir veriblər. Sənaye elə inkişaf etmir ki, deyək ki, bu sahəyə fikir veriblər. Deyək ki, maşın istehsal edirlər, nə bilim, avadanlıq istehsal edirlər, nə bilim, kompüter istehsal edirlər, nəsə istehsal edirlər. Oradan gəlirimiz gələcək, ölkənin problemləri öz həllini tapar. Eybi yoxdur, qoy, məsəl üçün, buğda istehsal etməsin. Gəlirimiz gəlib, məsələ, buğda istehsal edə bilmir, yetərincə, özünün tələbatı qədər. Kartof istehsal edə bilmir, özünün tələbatı, keçən il 17% artıb. Deməli, kələm istehsal edə bilmir tələbatı qədər, yer kökü istehsal edə bilmir kələm, göy göyərti, İranda kilosu 80 qəpik, Azərbaycanda kilo ilə çəkdim, 3 manat 70 qəpik. Təsəvvür edin, nə qədər fərqli. Yəni, bu imkanlar Azərbaycanda var, onlar bəhanə gətirməsin ki, suyumuz yoxdur, onlar bəhanə gətirməsin ki, iqlim dəyişikliyi baş verir. Onu da deyim, bunlar bu iqlim dəyişikliyi baş verib deyil, adi abuvat ilə aldadırlar. İqlim dəyişikliyi yoxlasalar bizdə, məsəl üçün, elə məhsul burada istehsal etmək olar ki, onun daha yüksək məhsuldarlıq əldə etmək olar. Yəni, hava dəyişib, hava istiləşib. Temperatur. Sən, məsəl üçün, Afrikada istehsal olunan məhsulları da burada istehsal edə bilərsən. Afrikada. Yəni, əsas odur ki, yanaşma düzgün olsun. Doğru. Hörmətli izləyicilər, verilişimizi bəyənin, paylaşın. Məlumdur ki, Azərbaycanın ən çox xaricdən vəsait Rusiyadan gəlir və MDB Statistika Komitəsinin məlumatına görə təxminən keçən il 219 milyon dollar və ondan əvvəlki ildə təxminən o qəhəzində vəsait gəlir. Amma ekspertlər bildirirlər ki, bu əslində dövriyyə daha böyükdür. Çünki bu göndərilən vəsaitlərin hamısı
deməli bank vasitəsilə göndərilmir. Vahid bəy, mən sizdən onu soruşmaq istəyirəm ki, yəni istənilən halda Rusiyadakı böhran orada kütləvi işsizlik yaradacaq və gedənlərin Azərbaycandan bir hissəsi Azərbaycana qayıtmağa məcbur olacaq. Bu da ölkədə onsuz da işsizliyin səviyyəsi yüksəkdir, sosial vəziyyət çətindir və bu vətəndaşlarımız gələndə onlar yəqin ki çox böyük problemlərlə üzləşəcəklər. Bax, bu bizim hökumət buna hazırlaşmalıdır mı? Hansı tədbirlər görməlidir? Bu vətəndaşlara sizin özünüzün tövsiyəsi nədir? Neynəsinlər? Yəni insanlar doğrudan da bir məlumata, informasiya ehtiyacları var, çıxış yolları axtarırlar. Çünki birdən-birə hər şeyi itirib yenidən başqa bir ölkədə, öz ölkəsində olsa da belə sıfırdan başlamaq, iş yaratmaq, pul qazanmaq çox çətin məsələdir. Bir mütəxəssis kimi siz nə bir çıxış yolu göstərərsiniz? Təşəkkür edirəm Elçin bəy. Elçin bəy, birincisi bu müharibə nə qədər davam edəcək hələ biz bilmirik. Və bu müharibənin hansı fəsadları olacaq Rusiyada, indi biz iqtisadi tərəfindəyik. Başqa problemlər də ola bilər. Orada baş qaldıra bilər millətçilər. Bir xaotik vəziyyətdir də, indi öz aramızdır də bu. Baş qaldıra bilər millətçilər. Və yaxud da orada hər hansı bir, deyək ki, digər hadisələr baş verə bilər. Yəqin xatırlayırsınız, bir neçə il əvvəl orada binalar dağılırdı, nə bilim ondan sonra nələr olurdu, dağıdırdılar, neyinirdilər. Terror aksiyaları olurdu. Çeçen müharibəsi dövründə indiyiz. Hələ ondan da qabaq, bəli. Bəli. 90-cı illərin axırları. Sonra da, bəli. Deməli, bu belə bir vəziyyətdə elə hadisələr baş verə bilər ki, hər halda azərbaycanlılar da çalışıb öz ailələrini qorumaq üçün həm də nəzərə almaq lazımdır ki, onların orada biznesi əksəriyyətinin elə də faydalı olmayacaq. Seçim edəcəklər. Harasa getmək. Məsəl üçün Qazaxıstana getmək, məsəl üçün deyək ki, Qırğızıstana getmək. İndi və yaxud da ola bilsin hansısa digər postsovet ölkələrinə getmək, onlara Avropaya getmək elə də asan olmayacaq, Avropaya getmək üçün dil bilmək lazımdır. Və onları Avropa qaçqın kimi qəbul etməyəcək. Deməli, dil bilmək lazımdır, deməli, gedib orada bizneslə məşğul olmaq lazımdır, nəsə. Bunlar da, onu xüsusi vurguluyum ki, bunlar hamısı fəal adamlardır. Yəni, bizneslə məşğul olan adamlar bunların, deməli, həm fiziki cəhətdən, deməli, həm zehni cəhətdən bunlar o biznes yaratmağa hazır olan adamlardır. Bunların əlaqələri var. Bunların eləsi var ki, dediyim kimi, Avropa ölkələrindən mal, məhsul alıblar, idxal ediblər Rusiyaya, danışıqları aparıblar, müqavilələr bağlayıblar. Bunların əksəriyyəti yetişib yaxşı səviyyədə. Yaxşı səviyyədə yetişib. Və bu adamlar əlbəttə Azərbaycan üçün lazımdır. İndi onlar özlərinə iş axtaracaqlar hardasa, çətin ki, hansısa ölkədə indi gedib özləri üçün nəsə biznes qura bilələr. Hər halda rus dilini bilirlər, postsovet ölkələrində nəsə əldə etmək olar. Amma indi orada da vəziyyət gərgindir. Son vaxtlar yəqin xatırlayırsınız, Qazaxıstanda baş verən hadisələr ondan xəbər verir ki, orada da iş vəziyyət yaxşı deyil. Vəziyyət yaxşı deyil. İstənilən halda orada da adamlar narazılığını, etirazını bir daha bildirə bilər. Ona görə ki, iqtisadi problemlər öz həllini tapmayıb, insanların sosial problemləri öz həllini tapmayıb. Və bu bütün bunların hamısı insanlarda bir Ukraynaya getmək mümkün deyil, Ukraynada hələ dava nə qədər çəkəcək budur. Azərbaycan nə etməlidir? Azərbaycan bu adamları qəbul etməlidir. Dəvət eləməlidir. Çağırış olmalıdır bizim. Bəli. Çağırış olmalıdır ki, gəlin investisiya qoyun. Və onu da deməlidir ki, biz sizə mani olmayacağıq. Onu deyib, ona deməli etməlidirlər. Əgər edə bilərlərsə. Bu adamlar, desiniz, gələrsə Azərbaycana, deyək ki, investisiya yatırarsa, iş görərsə, bu yaxşı olar. Amma Azərbaycanda bu dəqiqə sosial durum heç də ürək açan deyil. İndi Azərbaycan üçün çox pis bir vəziyyətdir. Baxın, Rusiyada deyək ki, biz onu dedikdə danışdıq. Qeyri-müəyyənlik, xaotik vəziyyət. Ukraynada müharibə. Azərbaycanda sosial durum acınacaqlı. Azərbaycanda sosial durum acınacaqlı. İşsizlərin sayı həddindən artıq çox. Biz dəfələrini demişik, ölkə əhalisinin yarısı işsizdir. İndi bu işsizlər ordusunun sayı artacaq və indi gələnlər də dediyim kimi, onlar öyrəniblər yaxşı yaşamağa, öyrəniblər daha çox gəlir əldə etməyə və öyrəniblər işləməyə. Bunlar fəal adamlardır. Hökumət düşünməlidir. Bunları necə qəbul etmək lazımdır? Ya bunlara burada şərait yaratmaq lazımdır ki, gəlsinlər, bizneslə məşğul olsunlar.
istediği bacardıkları sayede de deyək ki indi ola bilsin onlar Avropa ilə nə bilim əlaqə qurub meyvə tərəvəz ixal etməsinlər. Azərbaycanda bir o qədər də ona ehtiyacı yoxdur. Azərbaycanda onsuz da bizim istehsal etdiyimiz almanı mən görürəm ki, çaya tökürlər, nə bilim pomidoru çaya tökürlər. İndi faraş kartof da gələcək, o da sərf eləməyəcək bizim istehsalçılara. Yəni digər sahə ilə məşğul olmaq olar. Digər sahə ilə məşğul olmaq olar. Azərbaycanda məsəl üçün azərbaycanlılar pambıq istehsal edir. Niyə o pambıqdan yaxşı keyfiyyətli deyək ki, parça istehsal olunmasın. Onlar yığılar, müəyyən qədər vəsait toplayıb, o sahədə investisiya yatırarlar. Üzdə onlarda o birlik də alınar. Onlar uzun müddət orada birgə fəaliyyət göstəriblər, bir-birini tanıyırlar. Məsəl üçün, Azərbaycan, deyək ki, o qərb ölkələrinə mütəxəssisləri dəvət edər, Türkiyədən dəvət edər, keyfiyyətli cins paltar istehsal etmək, pambıqdan alınır. Pambıqdan deyək ki, köynək, nə bilim ondan sonra digər paltarlar, qadın paltarları istehsal etmək olar. Keyfiyyətli, müasir deyək ki, avadanlıqlar ölkəyə gətirməklə, İtaliyadan gətirməklə, Fransadan gətirməklə, nə bilim ondan sonra Almaniyadan gətirməklə. Mən bu yaxında Bakı şəhərində baxdım ki, harada görəsən, qərb ölkələrinin istehsal etdiyi yaxşı keyfiyyətli geyim paltar var. Deməli, Almaniyanın şirkətidir, Vietnamda istehsal olunur. Bəli, bu onlarda çoxdan ki təcrübədir. Bəli. Əksər Çində istehsal edirmiş. Çində, Vietnamda, deyək ki, digər ölkələrdə. Yəni, özü baxırsan, elə yüksək keyfiyyətli. Orada yazmasa ki, bu Vietnamda istehsal olunub, elə deyərdin ki, bu Almaniyada istehsal olunub. Bak, görün, deməli, imkanlar var da, imkanlar tükənmir. İtaliyanın kişi kostümü, ondan sonra ayaqqabısı dəyərləndirilir, bütün dünyada dəyərləndirilir. Deməli, nə etmək lazımdır? Oradan o avadanlığın gətirilməsinə çalışmaq lazımdır və mütəxəssislər dəvət etmək lazımdır. Buradakıları öyrətmək lazımdır. Yüksək keyfiyyətli, deyək ki, paltar istehsal etmək, ayaqqabı istehsal etmək. İnandırıram sizi, o qədər imkanlar var. İmkanlar tükənməz. Elə kim deyibsə onu ağıllı deyib. Tükənmir. Yetər ki, ona mühit yaransın burada. Şərait yaransın ki, o gələn adamlar pulla gələcəklər də, indi nəqd pulla gələcəklər. Gələn adamlar burada bəzi sahələri inkişaf etdirə bilər. Harada boşluq var, oranı doldura bilər. Hökumət gərək onlara, necə deyim, belə əl tutsun, əl açsın. Desin ki, gəlin, biz sizin biznesə toxunmayacaq, sizə deyək, vəd veririk, sizlə müqavilə bağlayacaq. Lap lazımdır, o beynəlxalq, nə bilim, o hüquqşünaslardan da dəvət edin. Və buna getmək lazımdır, ölkə inkişaf etməlidir, bunun başqa yolu yoxdur. Bugün pul onlarda var. Gəlsinlər, bizneslə məşğul olub, ölkəni inkişaf etdirsinlər. Sabah o pul tükənəcək. Onlar işsiz qalanda onların xərci böyük olub həmişə. İşsiz qalanda o pul da gedəcək, də xərclənib gedəcək. Necə ki, onların əlində pul var. Onların hələ ki, sağlamlığı, durumu imkan verir bizneslə məşğul olmağa. Hökumət özü müraciət edib, onları dəvət etməlidir. Fuad bəy, mən təşəkkür edirəm. Sizə təəssüf ki, vaxtınız məhdudur. Yəni, problem kifayət qədər genişdir növbəti verilişlərimizdə. Bu Azərbaycanlıların, Rusiyada çalışan Azərbaycanlıların soydaşlarına daha bir veriş həsr edib təkliflərinizi dinləyərik. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Və bəzi izləyicilər, verilişimiz başa çatdı. Bəyənin, paylaşın. Minnətdarıq sizə.